Kanalımıza müraciət edən Abşeron rayon Masazır qəsəbəsi Kərim Kərimov, Qasım Bey Zakir və Abdullah Şahik küçəsi sakinləri elektrik xətlərinin nasazlığından şikayətçidirlər. Belə ki, vətəndaşlar işıqlarının mütəmadiyən sönüb yanması, zəifləməsi və s. səbəblərə görə elektrik avadanlıqlarının sıradan çıxdığını bildirirlər. Məsələ ilə bağlı Azərişıq Açıq Səhmdar Cəmiyyətinə dəfələrlə ərizələr ünvanladıqlarını və qəbulda olduqlarını deyən vətəndaşlar artıq 4 ildir ki, məsələnin həllini tapmadığını qeyd edirlər. Təfərrüatlar video reportajda. Məmmədov Rahim, Abşeron rayon Masazır qəsəbəsinin sakini. Bizim deməli, artıq bir neçə ildir ki, işıqla bağlı ciddi problemlərimiz var. Və təbii ki, bu problemi burada yaşayan insanlar da hamısı çox yaxşı hiss eləyir. Xüsusilə qadınlar bu işdə daha çox maraqlıdırlar. Nə üçün? Ona görə ki, paltar yuyan maşındır, soyuducudur, digər elektrik avadanlıqları ilə işləyən belə deyək də, mexanizmlərdir. Hamısı sıradan çıxır və demək olar ki, biz burada saat 6-dan sonra mı deyək, 7-dən mi sonra deyək, bu isti vaxtda ümumiyyətlə soyuducularda, necə deyərlər, kondisioner sistemindən istifadə edə bilmirik. Və təbii ki, bu da bizim haqlı narazılığımıza səbəb olur. Səbəb də ondan ibarətdir ki, biz hər il, hər ay, belə deyək də, elektrik enerjisinə görə, yaxud belə deyək də, keyfiyyətsiz elektrik enerjisinə görə pul ödəyirik. Əslində qalanda isə dövlət-vətəndaş münasibətlərində bu məsələlər ciddi tənzimlənməlidir. Ona görə də bizim bu günləri bura yığılan insanlar, sakinlər, xüsusilə Abdullah Şahik küçəsidir, Kərim Kərimov küçəsidir və digər adını tanımadığımız küçələrin sakinləri hamısı haqlı bir narazılıq eləyir və demək olar ki, biz artıq bir ilə yaxındır ki, xüsusi ərizə vasitəsilə səlahiyyətli qurumlara, xüsusilə Azər Enerjiyə, sonradan Abşeron rayon belə deyək də bu işıq idarəsinə getmişik. Sadəcə başımızın altına bir yastıq qoyurlar. Gedin gələcək, gedin gələcək. Bu günləri elə insanlar var ki, aldığı 1000 manatlıq, 2000 manatlıq soyuducu sıradan çıxıbdır. Və bu da təbii ki, bizim narazılığımıza səbəb olur. Və xahiş edirik ki, buna bir aidiyyəti dövlət orqanları deyəyəm. Kimlərsə buna bir əl qoysun, bu məsələlər öz tənzimini tapsın. Hal-hazırda elə bax burada duran qonşularımız da, insanlarımız da, sakinlərimiz də bütün bu fikirlərimizi təsdiq eləyə bilərlər. Təbii ki, biz bununla bağlı bayaq da qeyd etdim ki, xüsusi bir ərizə ilə biz müraciət elədik bir 8 ay, 9 ay bundan öncə Azər Enerjiyə, yəni aidiyyəti orqana. Və eyni zamanda oradan da biz gəldik, bizi deməli ərizə gəldi bu Abşeron İşıq İdarəsinə və biz getdik, düzdür, bizi yaxşı qarşılar. Onsuz da biz özümüz də elə olsa da bu sistemi bilirik ki, bunlar belə insanlar gəlirlər, hə qarşılanır, gedin, arxayın olun. Arxayın olun, artıq 7-8 aydır ki, arxayın olurlar, gəlib bu səviyyə çıxıbdır və bu günlərdə bax, necə deyərlər, bu təbii ki, səlahiyyətli orqan budur, biz aidiyyəti üzrə ona müraciət etməliyik və bu məsələ öz həllini tapmır. Bu gün nə bax, burada duran insanlar da bunu təsdiq eləyə bilərlər. Yəni, burada təkcə söhbət məndən getmir, bütün bu insanlardan söhbət gedir. Bəli. Elə insan var ki, evində neçə dənə bir deyə, bayaqlar 2000 manatlıq transformatoru sıradan çıxıbdır. Və ya qonşu orada danışırdı. Ona görə də, bax, bu haqlı narazılıqlardır. Mən İsmailov Vəyyub Qurbanoğlu. Nə qədər qabaqlarda olsa da, belə haqq hesab olmuyor işıq məsələsində. İşığa bir damdı. Gördüyün kimi, biraz pul borçlu olanda gəlib göndərirlər. Stolvanın başına çıxıb işığı kəsirdilər. İndi bəs yaxşı, bu pulu da deyirlər bir. İndi bəs niyə işıqla təmin eləmirlər? Kombimiz yandı. Xaladenik xarab oldu, gəldi usta, deyir, necə düzəldim, işıq yoxdur, nə ilə düzəldim? Bütün elektrik avadanlıqları bərbat günlədir hamısı. Burada da qəti elə bir vəziyyətdir ki, bir elə müraciət edirsən, mən demirəm, məmurların hamısı belə qəbul eləmir. Xeyr, eləyənlər var. Bir vətəndaş kimi, bir midir kimi eləyən də var. Ancaq xırdalan, işıq idarəsinə mən getdim, öz qızımla qəbul eləmirdi. Bağladı orada nə o haqq hesablar çıxdı, çox belə bir yabırçılıq. Yəni, bunları bir də nə deyəm, deməklə həll olunmur. Yəni, özləri icra eləyə, özləri həll eləyə. Möhtərəm prezidentimiz pul ayrıbdır, sağ olsun. Gözəl dövlətimiz də var, qayda qanunlarımız da var, yaxşı qanunlarımız, Azərbaycan qanunları. Ancaq bu qanunla gedən olsa, düzgün gedən olsa, aşağıdakı müəyyən təbəqələri deyirəm, ondan sonra heç belə bir haqq hesab olmazdı. Bu dərəcəyə gəlməz, haraysa müraciət eləməzdik. Nəyə görə biz deməliyik? Bunu möhtərəm, hörmətli prezidentimiz də pul ayrı üçün cəmaatı təmin eləsinlər işığına, eləmirlər. İnsanlar yaman günlədir, pis vəziyyətdədir, hələ bunun qışı gəlir, qışı necə olacaq bilmirik. Nəyə görə belə bu şey, gündə qaçaq ora-bura?
Bu cemaat indi işten eləsi var, hələ gəlməyib. Gəlsə çox olardı. Gec gəlirlər. Bunlar da qınamalı deyir. İşindən qala bilmirlər. Bir dənə xahiş edirik, bu işlərimizi yerinə yetirsinlər. Bir dövlət qanunu əsasında. Ərzə ilə də müraciət eləmişəm. Ərzə olduran evdə deyir, kızım. Mən gedib ərzəni də gətirirəm bu dəqiqə. Ərzəni dedilər, lazım deyil. Köhnədən verilən ərzə var. Bəs köhnədən verilən ərzə var, indi niyə indiyənəcən yatıb qalıblar? Nəyə görə? Orada bir dənə xanım var. Bir dənə xanım var. Çox əl qol atırdı. Bilmirəm mə. Mənə dedilər, o xanıma nə edirsən? Dedim, heç nə. Mənim hüququm yoxdur ona. İşıq idarəsindən, Xırdalanda. O xanım kimdirsə, orada layiq deyil işləməyə. İşləməyə layiq deyil, vətəndaşla davrana bilmir. Mən yaşlı adam, mən getmişəm, mənə bilir, deyir, sənin ailəndir. Necə danışsan, utanmırsan deyirsən, sənin ailəndir. Tahir müəllim deyir. Mənim dedim, uşağımdır dedim, bir bax öz yaşına, mənim öz yaşıma. Ayıb deyil sənin üçün. Sənin yox, özdə sizin. Sizin dedim, o səninlə danışır, orada saçdım birdən səninlə dedim. İndi xahiş edirəm bizim işlərə köməkdarlıq eləsin, möhtərəm prezidentimiz də yəqin ki, bunları görsə, valla, bilirəm ki, tapşıracaqdır. Əliyevə Nəcibə, Məcid qızı, Abşeron rayonunun Masazır kəndində yaşayıram. Bir 4-5 ildir ki, burada nə işıq, nə qaz, nə su, nə kanalizasiya, heç biri yoxdur, əsas da işıq. İşıq da bizi hər bir işdən eləyib. Evimdə bu dəqiqə mənim toyucu işləmir, konserin işləmir, yanıb. İnanırsan ki, kom işləmir, yanıb, ütü fendi işləmir, yanıb. Bir dənə işıqa görə heç nə qızım işlədə bilmirik, ana qurban sənə. Yaşlı qadınam, neyinə məliyəm ki? Yol gedirəm, düz gedib gələ bilmirəm. Hansı idarənin qapısını döyüm? Bizim işimizə, bizim sözümüzü eşitmirlər, baxmırlar. Hara gedək? Getmişik işıq idarəsinə, müdür deyək ki, biri sənə var. Gedin küçədə oturun, nə vaxtı mənim keyfim düzələndə, onda da deyəcəm, adı da Tahir müəllimdir deyəsən. Ləqayət-ləqayət sözlər yeyir bizə. Axı ona yaraşmır. Onu stol başına qoyurlar ki, ləqayət-ləqayət qadınlara söz desinlər. Bu hansı quruma yaraşır? Hansı elə yaraşır? Yaraşmaz qızım, valla, heç kimə də bu yaraşmaz deyə. Kişiyə deyilə qadına belə əxlaqsız sözlə denən. İndi yuxarıdan xəbər gələcək ki, Tahirin bu dediklərini pozun, qoyun ayağının altına daş, qoyun qalxsın yuxarı. Olmur, anam, olmur. Buna bir baxsınlar. Buna bir təmkin qılsınlar. Vallahi belə olmaz. Biz hara gedək, hara deyək. Azərbaycandan çıxaq. Baxmırlarsa, desinlər ki, Azərbaycandan çıxın, yaşamayın da burada. Biz də yaşamayaq. Burada nə var ki? Biz özümüz çıxmırıq. Biz vətənimizə sevən bir adamıq. Əgər bizi vətən sevmirsə, bizi çıxartsınlar. Daha biz doymuşuq. Belə yaşamaqdan doymuşuq. Hara gedək? Nə iş görək? Mən bir səkən çay qaynadım, mən uşağımın qabağına qoyub çay içirə bilmirəm. Mən neynəməliyəm ki? Ələl xüsus bizim belə, ağzı belə yığışan qonşularım da. Hamısı həmən gündədir. Neynəsinlər? Məhəmmədov Əlman Məhəmmədoğlu, Qasım Bəy Zakir 4. Də yaşayış üstə doğulam. Bu 3-4 gündə mən kondisionerini yandırdım. Bəlkə də bir həftə bundan əvvəl. Yəni, mən kondisionerdən istifadə edən deyiləm. Amma kondisionerim yandı. Çünki ışıqda zamkan oldu, nə bilmirəm, nəsə haqqı hesab oldu. Yəni, keçirdilər, yandırdılar, belə bir şey oldu. Kondisionerim yandı, sözün açıq. Apardım ustayı, göstərdim. Dedi, ondan sonra təzəsini al. Yəni, indi sizə müraciət edirəm. Bunun əgər lazımsa, bunu düzəldin. Bu ışığı, ehtiyac hissələrini düzəldin ki, yanmasın cəmatın bu ehtiyac hissələri. Xahiş edirəm sizdən, artıq dərəcədə. Hər birimiz onsuz da zəhmətlə çalışırıq, zəhmətlə ailəyə baxırıq. Valla Allah haqqı, özünüz bilirsiniz, da necə zulümlən baxırıq ailəyə. Dəfələrlə Abşeron rayonu Azenergetika Tahir müəllimə bütün məhlələr adından ünvanlanmış ərzəmizə baxılmır. 2013, 2018, 2020-ci ildə verdiyimiz ərzələrə cavab yoxdur. Dəfələrlə şikayətimizə baxılmır. Gedirik. Yüngülvarı yola salır, gülərüz kimi. Elə bilir ki, Azenergetika Abşeron rayon Səhmdar Cəmiyyətinin işıq idarəsinin rəisi Mehman müəllim və yaxud injineri Mehman müəllim, müdürü də Tahir müəllim. Hər ikisi. İkisinin də qəbulunda olmuşuq, ərzə ilə, rəsmi ərzə ilə qəbulunda olmuşuq. Hələ biz bir il, üç aydır ki, ərzənin cavabını ala bilmirik. Onda qalmış, biz transformator qoyaq. Deyir, su qoşana, deyir, transformator çəkilir.
bizim başımız ora qarışıqdır. Niyə bu boydan şəhəri, bu da bu boyda respublikanı birqadasız qoyurlar. Yəni bunların 2 dənə transformatoru yoxdur ki, 10 min əhali yaşayır. 10 min əhaliyə bir dənə transformator ayırsın. Xahiş edirəm, möhtərəm prezidentimizin yaxşı çıxışı var. Deyir, məmur öz başınalığı baş alıb gedir. Düz deyir, baş alıb gedir. Biz kasıb təbəqiyik, bizim səsimizi möhtərəm prezidentə çatdırmırlar. Xahiş edirəm, mənim çıxışım imini möhtərəm prezidentə çatdırılsın. Baxsın, görsün ki, kasıb təbəqədə yaşayan insanlar nə çəkir. Nə yolumuz rahatdır, bərbat halda. Uşaqlar məktəbə gedir, hər ay bir dənə qabı dəyişir. Su idarəsi gəlir, qazır, tökür, bərpa eləmir. Ancaq günahkar əhalini tutur. Siz qazmışsınız, siz partlatmışsınız, sizə cərimə eləyəcəm. O kimdir ki, hansı məmurdur xalqa cərimə eləsin, vətəndaşa cərimə eləsin? Bunun gərək səsi bütün xalqa, bütün dünyaya çatdırmaq lazımdır. Tahir müəllim deyir ki, gedin 10 gündən sonra transformator qoyulacaq 10 minlik. 10 gün olur, 5 il, 3 il. 2018-dən ərzəmiz var. Bizə təzədən deyir ki, təzədən. Gedin ərzə yazın, ərzəni dəyişin, gətirin. Niyə ərzə yazılmalıdır? 2019-un ərzəsinə niyə baxılmır? 2020-nin ərzəsinə niyə baxılmır? Mehman müəllim tapşırıq verib. Mehman müəllimin də tapşırığına Azər Energetika Respublika. Onun da tapşırığına baxılmır. Transformatorumuz xaladelnik yanır. Ondan sonra televizor yanır. Mən 2 dənə televizorum, ikisi də yanıb. Sadəcə olaraq, əgər Tahir müəllim öz vəzifəsindən sui istifadə edirsə, xalqın, əhalinin, göstərişin, ərzəsin əməl eləmirsə, o bizə lazım deyil. Elə müdiriyyət bizə lazımdır. O xalqa lazımsız bir insandır. O qədər gözəl insanlarımız, gözəl məktəb qutaran tələbələrimiz var. Gətirsinlər, qoysunlar yerinə. Biz də bir rahat işıq görək də. Haçanadan biz bəm neçəncildi, quldarlıq devridi. Baxılmır ərziyə. Prezidentə də ünvanlanmış ərziyə baxılmır. Abşeron İradə xanım başçı görür ki, Abşerondan başçıya, prezidentə ərzə gedib. Buradan senzuriya deyir ki, o ərzəni buraxma. Kimdir ki o? Onu qoyublar ki, xalqdan müqayət ol. Özü də prezidentimizin gözəl çıxışına bax. Mən bu yaxınlarda baxdım ki, məmur öz başınalığı, məmurlar vətəndaşları incitməməlidir. Budur prezidentin tapşırığı, məmur incidir da, xalq incidir. Bizi incidir, bizim məhəllədən şikayətimiz var. İşıq idarəsinin direktoru çıxmalıdır, vəzifəsindən azad olunmalıdır. Qlavlı injiner, Müşük müəllim, işdən azad olunmalıdır. O şərtlə biz razılaşarıq ki, işıq idarəsinin sistemin, Abşeron rayonu dəyişilməlidir. Birdən elə olur ki, biz evdə axşam oturanda işıq elə bir vəziyyətə gəlir ki, nə qədər durub qaçıb o soyuducunu sistemdən ayırmaq olar. Nə qədər başqa tənzimlər, elektrik avadanlıqlarını sistemdən ayırmaq olar. Biz öz gücümüzə, küçəmizi, qazımızı, hamısını çəkmişik. Küçəmizə nəzarəti, yolumuza nəzarəti özümüz eləyirik. Bütün hər bir şeyi özümüz nəzarət edib düzətmişik. Ancaq indiki bu işıq məsələsi çox kəskin surətdə bizi sarsıdır. O kommunal məsələlərdə çox kəskin surətdə problemlərimiz var. O sadalananlar da, deyilənlərə mən də qoşuluram. İşıq məsələsi. Sonra qaz müəyyən qədər normaya düşüb deməzdim. Müəyyən qədər işığa nisbətən bir balaca fərqi var. Suda da problemlərimiz var. Su gəlir. Ancaq o sayğaçların məsələsində, mən bunu açıqlayım qoy, sayğaçlar elə gəlir ki, sayğaçlar artıq yazırlar. Suyu açırsan bir vedrəyə qoy, şlanqla suyu boşaldanda hava qovuqçuqları çıxır. Elə bir su ilə bərabər orada hava da gedir. Sayğacı işlədir, su artıq yazılır, sayğac artıq göstərir. Mən aidiyyəti qurumlardan, o dediklərinə mən də şərikəm, o məsələlərdə mən də iştirak eləmişəm. Rəsmi müraciətlə bərabər gedib şəxsi münasibətimizi, nə dərdim, şəxsi müraciət eləmişik, qeyri-rəsmi müraciət eləmişik. Çox gözəl qarşılayıb, gözəl də yola salırlar. Ancaq nəticə yoxdur. Deyir, söz veririk, iş ki vermirik. Məscid əşyaları yanmır, işləmir. Axşam işdən gəlirik evə, işığı yandırırıq.
Bax, işıqlarımız o qədər zəifdir ki, isti hava, bu rütubətli isti havada kondisionerlərimiz yanmır, toz soranlarımız işləmir, xaladernikimiz işləmir, bütün nə əşyalar, bu nə qoyuruq, ət, hamısı xarab olub gedir. Allahınız olsun, vicdanınız olsun, səsimizə hay verin. Bu yollarımız pis vəziyyətdədir. Bugün yağış yağdı, uşaqlı, böyülü, məktəbə gedənlər qalır palçının suyun içində. Heç fikir verən yoxdur. Bax, bu həyat mənim öz həyatımdır. Evimin altı sudur. İllərlə kanalizasiya suları axır evlərin altına. Hamı suyun içindədir, nəmişlikdədir. Bilirsiniz, nə bərbar vəziyyətdə yaşayırıq. Hansı bu təşkilatlar nəyə baxır? Niyə səsimizə səs vermirlər? Niyə bizi başa düşmürlər? Biz insanlıq, biz Azərbaycan vətəndaşıyıq. Başqa vətəndaş deyilik. Xahiş edirik. Burada erməni vətəndaşı, başqa vətəndaş olsa, yuxarı təşkilatlar onlara can yandırarlar. Amma öz vətəndaşlarımıza qiymət verilmir. Artıq dərəcədə xahiş edirik. Əgər vermək istəmirsinizsə, xahiş edirəm, işdən azad olun. Sizin kimi adamları istəmirik. Bizim bu dolanışığımıza səs verin. Bu vəziyyətimizə gəlin, diqqətlə baxın. Yollarımız, sularımız, işığımız nə deyim? Hansını deyək? Son bu 3 il ərzində, 4 il ərzində bizdə bu işıqlar çox pisdir. Bizdə şəxsən kondisioner zədə ölür. Hatta xaladernikimiz bizim yanıb. Martda 10-12 gündür xaladernikimiz yanıb bizim. İndi xahiş edirəm ki, buna bir qurumlar buna bir baxsın, bizə bir kömək eləsinlər. Kanalizasiyada hər il özümüz çəkirik. Dolur, çəkirik. Gəlirlər su puluna 1 manat artırırlar kanalizasiya puluna görə. Niyə görə artırmadılar ki? Biz özümüz çəkirik kanalizasiyana. Hər il qışda gəlib görürsünüz, mən zibilin içində oluram bütün günə. Yoldur, yol pis gündədir, 10 ildir. Hələ deyirlər ki, asfalt çəkəcək, nə bilim, nə qayıracaq. Hələ buna bir baxan yoxdur, qalmışıq pis gündə. Bu məhlədə də özdəki elə belə məhlədir. İçimən qarşı burada qazilərimiz var, 7-8 tane qazilərimiz var, hərbislərimiz var, Qarabağ veteranları var. Şikayət eləmişik, neçə dəfələrlə şikayət eləmişik, baxılmır. Xahiş edirəm buna bir... Cəhədə işıq darəsində, işıq darəsində şikayət eləmişik. Sonra yola görə yolda arasında, kanalizasiya darəsində şikayət eləmişik, gəlib baxan yoxdur. Yox, elə gedin yaxşı olacaq, 10 ildə elə yaxşılığını gözləyirik. Cəmaat 30 ildə Qarabağ torpağını alıb, 3 ildə biz bir yol çətirə bilmirik. Mənim adım Asımcadır Rıfat Arifoğludur. Mən Masazır qəsəbəsi, Abşeron rayonunda Masazır qəsəbəsində, 2-ci Araz marketinin arxasında kənddə yaşayıram. Mən bura köçdüyüm, haradasa bir 2-3 il ərzində olar, evlə təmin olunmuşam. Mən burada gəldiyim gündən bəri, yəni yaşadığım andan bəri, nə yayı olsun, nə qışı olsun ki, işıq barəsində, yol barəsində, heç bir barədə, yəni gəldiyim andan bəri mənə dedilər, yaxşı olacaq. Yəni hər bir şey asfaltından tutmuş, qazı, kanalizasiyası, nə bilim, zibilin açılmağı, suyun gəlməyi, yəni heç bir narahatçılıq olmayacaq. Yəni biz qonşularla yığılışdıq. Bizim evdə, bütün qonşuların evində, yəni burada qalanların hamısının evində işıq çözərməsi var. Bizim evdə stabilizator yanıb. Mən evə 2 gündə ət almışam, valla o ətin dadına baxa bilməmişəm. Niyə? Çünki xaldenik işləmir. Tok zəifdir, 110 volt verir. Qardaş, mən evimdə körpü uşağım var 2 yaşında. Mən uşağım heç nə alıb, nə meyvəsi, nə əti, nə suyu, heç nə ala bilmirəm, heç nə eləyə bilmirəm. Gedirik, şikayət eləyirik, deyirik, ərzə yazmışıq. Qonşularla yığılışıb ərzə yazmışıq. Demişik ki, bəs belə-belə bizim evdə gəlin, baxın, hə, düzələcək deyil. Hə, qardaş, necə düzələcək? İşıq nümayəndəsi gəlir, qapını döyür. Mənim 50 manat, 60 manat, 70 manat borcum olur. Gəlir qapını döyür ki, qapını da döymək bir qırağa, birdən otursan işıqlar sönür. Çıxırsan çölə kasıb gediblə. Səhər gəlsən deyilən nə olub, sənə borcun var. Qardaş, sən mənə işıq vermirsən ki, düzəməliyik, sən hələ kasıb da gedirsən. O, bu, yəni ki, bura çox gələnləri də qoymuruq. Yəni, mən şəxsən öz evimə yaxınlaşmağa belə qoymuram. Nəyə görə qoymuram? Qardaş, onsuz da işıqa möhtazıq. Konkret möhtazıq. Bax, ütü işləmir. Telefonu takmayacağım zərətkiyə adaptor, yığmır. 2 dəfə adaptor partlayıb, orijinal adaptor partlayıb, yəni gedib köynəsini almışıq. Yəni, hər bir şey işıqdan gəlir. Qardaş, bunu dövlət qurumlarına müraciət eləmişik nə qədər. Qardaş, gəlsinlər bura. Hansısa bir məmurun deməyim də, yəni belə də açıqlama ilə deməyək. Gedirsən, hansısa bir vəzifədə oturanların, elə biz şikayət elədiklərimiz şəxslərin özləri 200 metr
Şəxslərin adlarını seçmək məcburiyyətində bilmirəm. 4-4 transformator var. Şəxslərin adlarını seçmirəm. Sadəcə olaraq belə demək istəyirəm. Gedirsən evlərinə 200 metr, 250 metr aralığında stabilizasiyalı transformatorlar var. Hansının evinə girsən bu saat 3 dənə, 4 dənə kondisioner işləyir. Qardaş, mənim düşəm kondisioner altında oturmaq istəyir. Mənim düşəm kombini yandıranda istusun gəlməyini istəyir. 800 min mat, 2 min mat versən kombi alırsan, qardaş, toqdan yoxdur, işləmir. İstusuya belə əsrətik. Heç bir şey işləmir. Bizdə gedirsən transformatora da, məsəl üçün, yolda qaza olur. 1 kilometr aralıdayıq. Yəni, Araz marketdən bura var da, nəsə, 200 metr, 300 metr, 500 metr arası var. Yolda qaza olur, bizim işıqlar keçir. Bütün məhəllənin işıqları keçir. Niyə? Transformator yolun qırağındadır. Bu məhəllədir. Məhəllədə, aradasa məhəllə cəmatına yox, əsasən üstünlüyü verilməlidir ki, neçə nəfər, aradasa 20 qonşu, 30 qonşu bir transformatordan istifadə eləməlidir. Yəni, aradasa bir 50 qonşu bir transformatordan istifadə eləməlidir. Yəni, çox xahiş eləyirəm yuxarı qurumlardan. Yəni, bu aşağıda olan bəzi qurumlar var, təbəqələr var, bələdiyyəsi olsun, nə bilim, harası olsun. Onlar da biz təyin eləmişik, biz sakinlər eləmişik. Amma indi elədiyimizə peşman deyilik ki, qardaş, sən də bizim təminatımızı ödəməlisən də. Əsası deyil ki, orada oturmaqla bir iş düzəlmir. Amma siz də bizim insanların yollarıdır, kanalizasiyasıdır. Hamısını özümüz eləmişik, kanalizasiyanı özümüz çəkmişik. Yollara da maşınlarla pul tökmüşük, özümüz daş dökürük. Asfalda gücümüz çatmır, daş dökürük. Uşaqlar daşda gedir. Birin qolu qılçası qırılır. Nə araq, nəyə, indi məcburuq. Gücümüz çatandan qonşular yığılar, hərəkət eləyir. Amma indi nə qədər vaxt biz dələməliyik də? Bu gəlib bura baxan olacaqsa, gəlsin baxsın. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.